Elhamdülillah ve salatu ve selamu ala Resulillah. Eşhedü en la ilahe illallah vahdehu la şerike leh ve eşhedü enne Muhammeden abduhu ve resulü emme ba'd. Biz de kardeşleri tebrik edelim. Allah Resulü sallallahu aleyhi ve sellem'in ettiği dua ile dua edelim. Barakallahu leke ve baraka aleyke ve cema beynekuma fi hayr. Allah Teala bu izdivacı hayırlı, bereketli etsin. Allah Teala bu evliliği Allah'ın razılığına apıran bir yol etsin. Ve bu evlilikte ne kimi hayırlar varsa Allah Teala hamısını kardeşimiz için yazsın. Ve hem için Allah Teala'dan isteyerek ki Allah Teala onlara Allah'ı seven ve Allah'a itaatte büyüyen zürriyet bahş eylesin. Hakikaten hani insanın yani Allah katında ucalması, şerefli ve izzetli olması onun Allah'a olan sevgisine ve bu sevginin talep ettiği emellere göredir. Yani o emelleri yerine getirmesine göredir. Yani insan ne kadar Rabbini severse ve ona boyun eğerse yani bir o kadar da insan hem bu dünyanın ve hem içinde ahiretin esir hoşbahçiliğini, saadetini kazananlardan olur. Yani bundan başka bir yerde insan onu aktararsa yani onu takması mümkün değil. İstediği her bir şeyi elde etse bile yani o hoşbahçilik değildiği zaman kalp rahatçılığını, kalp huzurunu, kalp saadetini insanın takması mümkün değil. Ve ona göre insan en başlıca tövhidden, Rəbbinə ibadətdən, ibadətdə Rəbbini təkləşdirməkdən başlamalı və onun əksi olan şirkdən, böyüyündən, kişiyindən və həmçinin gizli şirkdən uzaq olmalıdır ki, digər əməlləri də yaxşı olsun, digər xeyirlərə də müvəffəq olsun. Yəni Allah Teala'nın əmirləri içərisində ən uca, ən əzəmətli əmir tövhiddir. Əmirlər çoxdur. Əmirlərin içərisində ən böyük, ən əzəmətli əmir Allahı ibadətdə təkləşdirməkdir. Və qadağalar da çoxdur. Amma bu qadağaların içərisində ən böyük, ən əzəmətli, ən şiddətli qadağa Allaha şərik qoşmaqdır. Əgər insan tövhidi doğrularsa, yəni ibadətdə Allahı təkləşdirər və heç bir şeyi Allaha şərik qoşmazsa, yəni onu nə kimi fəzilətlər gözlənir? Yəni tövhidin tövhid əhli üçün olan fəzilətləri olduqca çoxdur. Onlardan bəziləri Allah Teala Quranda Ən'am surəsi 82-ci ayədə buyurur. Əlləzina əmənu və ləm yəlbisu imanəhum bi zulmin ulaikə lehumul əmr və hum muhtədun. O kəslər ki iman gətirərlər. Və iman gətirdikdən sonra imanlarına zülüm qarışdırmazlarsa onlar üçün əminamanlıq və onlardır hidayət üzərində olanlar. Əlləzinə əmənu və ləm yəlbisu imanəhum bi zulm. O kəslər ki iman gətirərlər. Yəni la ilahə illallah Muhammedun Resulullah şəhadətini dedikdən sonra ona zülüm qarışdırmazlarsa onları bu fəzilətlər gözləyir. Və bu ayədə keçən zülümdən nəzərdə tutulan isə nədir? Şirkdir. Bu ayə nazil olanda sahabələrə ağır gəldi. Yəni sahabələr bu zülümdən günahları başa düşdülər. Və dedilər ki, ya Rasulallah, ey yünələm yadılim nəfsə. Yəni bizdən kimdir özünə zülm etməyən? Və onda Peyğəmbər sallallahu aleyhi ve sellem buyurdu ki, leysəlləzi tədhəbun iləyh. Yəni bu sizin başa düşdüyünüz zülüm deyildir. Ələm təsmə'u qavləl abdi salih İnnə şirkələ vurnu azim. Məgər siz salih bəndə
Loğmanın sözünü eşitmədinizmi? Həqiqətən şirk böyük zülümdür. Yəni ayədə ümumi gəlir. وَلَمْ يَلْبِسُوا اِيمَانَهُمْ بِظُلْمٍ Yəni qeyri-müəyyənlikdə gəldiyi üçün ümumiliyi bildirir, amma nəzərdə tutulan isə xüsusi zülümdür, yəni şirkdir. Yəni ayənin mənası Allaha iman gətirdikdən sonra Lə iləhə illallah Muhammedun Rasulullah şəhadətini gətirdikdən sonra zülüm qarışdırmayanlar üçün, yəni o imana şirk qarışdırmayanlar üçün Allah Teala tərəfindən hədiyələr gəlir. Onlardan birincisi əmin, yəni əmin amanlıq. Yəni tövhid əhli olan insan özlüyündə əminlik içərisində olur. Qəlbindən başqa qorxular kənara çıxır. Bütün qorxular ondan uzaqlaşdırılır. Yəni ibadətdə, qorxuda Allahı təkləşdirdiyi üçün qəlbindən bütün qorxular çıxır. Və həmçinin tövhid əhli olan cəmiyyət olaraq əminamanlıq içərisində bir cəmiyyətə çevrilir. Əminamanlıq içərisində bir həyat sürürlər. Amma nə vaxt ki, tövhid olmur və imana şirk qarışdırılır. Və yaxud da elə imansız insanlar şirk içərisində olarsa, insan qorxu içərisində olur. Və həmçinin cəmiyyət olaraq qorxu içərisində bir cəmiyyətə çevrilir. Deməli, əminamanlığın qaynağı məsdəri tövhiddir. Amma qorxunun, narahatçılığın, həyəcanın məsdəri qaynağı isə şirkdir. Allah Teala buyurur, سَنُلْقِ ف۪ي قُلُوبِ الَّذ۪ينَ كَفَرُ الرُّعُ Biz kafirlərin qəlbinə qorxu salacaq. Səbəb nədir? بِمَا أَشْرَقُ بِاللَّهِ Yəni, Allaha şərik qoşduqlarına görə. Deməli, müşrik insan qorxu içərisində bir insandır. Yəni, yaşayışı ola bilər, zahirən komfort yaşayışda da olsa, istədiyi hər bir şey əli çatsa da, yəni o insanın qəlbi rahat ola bilməz. Qəlbə də rahatçılığı yerləşdirən Allah Teala-dır. Yəni, ən birinci qəlbə rahatçılığın yerləşməsinə səbəb tövhiddir. Deməli, tövhid əhli həm dünyada əminamanlıq içərisində olur və həmçinin ahirətdə də əminamanlıq içərisində olacaqlar. Yəni, tövhid əhli qiyamət günü insanlar qiyamətin dəhşətlərini hiss etdikləri zaman onlar qiyamətin dəhşətini hiss eləməyəcəklər. Yəni, Allah-u Teala hər birimizi o kimsələrdən istəyir. Çünki Allah-u Teala Ənbiya surəsində buyurur, اِنَّ الَّذ۪ينَ سَبَقَتْ لَهُمْ مِنَّ الْحُسْنَى اُولَٰئِكَ عَنْهَا مُبْعَدُونَ O kəslər ki, əvvəlcədən onlar üçün cənnət, onlar üçün gözəllik, gözəl sonluq yazılıb, onlar cəhənnəmdən uzaq tutulacaqlar. Cəhənnəmdən uzaq tutulacaqlar. Lə yəsməunə həsisəhə Onlar cəhənnəmin uğultusunu belə işitməyəcəklər. Fəzilətə fikir verin. Cəhənnəmin uğultusunu belə işitməyəcəklər. وَهُمْ ف۪ي مَشْتَهَتْ أَنْفُسُهُمْ خَالِدُونَ Onlar nəfslərinə xoş gələn nimətlər içərisində əbədi qalacaqlar. وَتَتَلَقَّاهُمُ الْمَلَائِكَ Mələklər onları qarşılayacaq. Və deyəcəklər ki, هَذَا يَوْمُكُمُ الَّذ۪ي كُنْتُمْ تُعَدُونَ Və səvvəd olunan gün, yəni bugündür. Yəni bugün səvvəd olunan gündür. Deməli, insan tövhidini doğruqduğuna görə Lə iləhə illallah Muhammedun Rasulullah şəhadətini gətirdikdən sonra ona xələl gətirməzsə onu qoruyarsa həm dünyada əminamanlıq içərisində olur və həmçinin də ahirətdə və sonraki fəzilət gəlir ki vəhum muhtədun
Ve onlardır hidayet üzerinde olanlar. Onlardır hidayet üzerinde olanlar. Kimler? اَلَّذ۪ينَ آمَنُوا وَلَمْ يَلْبِسُوا اِيمَانَهُمْ بِظُلْمُ O kişiler ki iman getirdikten sonra imanlarına şirk karıştırmayanlar. Hidayet de Allah-u Teala'nın yardım demektir. Hidayet insanın hakkı hak olarak görerek hakka müvaffak olmasıdır. Batili batil görüp batilden çekinmesidir. Yani insanın hakkı öz formasında olduğu kimi görmesine sebep esas tevhiddir. Demek tevhidi, fundamenti, esası, temeli doğru düzgün olarsa yani insan hayatta baş veren cereyanlarda da onu doğru düzgün görmeye müvaffak olur. Ama insan da var görebilmir. Görebilmir. Ve dersen ki bu tevhiddir, yok şirktir. Dersen bu şirktir, yok bu tevhiddir. Bu evliyalar olan sevgi sayılır. Allah'a yakınlaştıran emel sayılır. Ve deyirsen ki bu sünnedir, Peygamber sallallahu aleyhi ve sellem'in yoludur. Der yok, bu düzgün değil. Bu bidattir. Deyirsen bu bidattir. Bu dinde yoktur, der bu sünnedir. Yani insanın yani bunları ters görmesi, düzgün görebilmemesi tevhidinde, temelde, fundamentte olan yani problemlere göredir. Ona göre insanın üzerine düşen en birinci La ilahe illallah yani kelimesini koruması, onu doğrultmaya çalışmasıdır. Ve tevhid ehli de, iman ehli de öz aralarında farklı oldukları için onların hidayetleri de birisinin diğerinden farklıdır. Ve hemçinin onlar kıyamet günü hidayet üzerinde olacaklar. Onların kıyamette de hidayete ihtiyacı var. Alimler buyurur ki kıyamet günü sırat körpüsünün evveli karanlık olacaktır, zulmet olacaktır. Ve insanlar körpüye gitmek evvelsine cehenneme düşenler olacak. Ve körpünü tapmak için insanın hidayete ihtiyacı var. Ve körpünü tapıp ve onun üzerinde ilerlemesi için yani dünyadaki tevhidine göre yani onun gitmesi, ilerlemesi ondan asılı olacaktır. Ve buna göre de Allah-u Teala Kur'an'da yani misallar çekir. Misallar çekir ki yani La ilahe illallah kelimesi kuru boş. Sadece dinle deyilen bir söz değildir. Yani bu sözün talep ettiği şeyler var. La ilahe illallah'ın çekindirdiği şeyler var. Ona göre insan onu öğrenmeli ve onun talep ettiklerini yerine getirmeli, doğrultmaya çalışmalı. Ve hemçin çekindirdiklerinden çekinmelidir ki, hayırlara müvaffak olması için.